Salamlayıram sizi, dəyərli izləyicilərimizi salamlayıram, xoş gördüm. Allah bu vaxtları, etdiyiniz duaları qəbul etsin. Amin, inşallah. Hacı ağa, inşallah işte de Qur'an-ı Kerimdə olan dualar bu vaxta qədər, bura qədər çox maraqlı nöqtələrə toxunmuşuz. Atanın duası, ananın duası və müxtəlif mövzularda. İnşallah bugün eşidə görə hansı dualar yer alıb Qur'an-ı Kerimdə. Buyurun. Bugünkü duamız inşallah İsra surəsi 80-ci ayədir. Bu, əziz Peyğəmbərimizin duasıdır, Rəsul-i Əkrəmin duasıdır. Və ayəni oxuyuram, ondan sonra davam edirəm. Buyurur, Əuzu billah minəşşeytanirracim. Qul Rabbi, ədxilni mudxələ sıdqin və əxricni muxraca sıdqin və cəlli millədunke sultanən nəsira. Tərcümə də eləyəcəm sizə. Bir, ilk öncə bunu qeyd edeyim ki, Peyğəmbərlə bağlı bir mövzudur. Və Allahımız da Peyğəmbərimizə yol göstərir ki, nə et. Belə ki, Peyğəmbər zamanında yaşayan o bütpərəstlər, o Peyğəmbəri qəbul etməyən şəxslər ilk mərhələdə deyəcəklər söz bu idi ki, Peyğəmbərlik boş bir şeydir. Yəni, Peyğəmbərə ümumiyyətdə ehtiyac yoxdur. İkinci mərhələdə dedilər, yox, bildik tutaq ki, Peyğəmbər olmalıdır. Amma sənin səlahiyyətin yoxdur sən Peyğəmbər olasan. Üçüncü mərhələdə Peyğəmbərin sanki istəyirlər ki, tamah hissini oyatsınlar, ki, Peyğəmbər də onların xeyrinə danışsın və get-gedə din təhrif olsun. Yəni, Peyğəmbəri istəyirlər əl alsınlar. Müəyyən təşviq edici sözlərlə, pullarla, sərvətlə, vəzifə ilə və s. Ki, onların da fikrini təsdiqləsin Peyğəmbər, yekunda da din qarışsın bəzi fikirlərə və təhrif olsun, din əsaslardan geçsin. Bu, üçüncü mərhələ idi. Dördüncü mərhələdə isə artıq Peyğəmbəri şəhərdən çıxartmaq. Bu mərhələlərdir. Allah da əziz Peyğəmbərimizə deyir ki, nə qədər sənə üçün planlar tökülüb. Bu saydığım mərhələlər ola bilər mərhələ-mərhələ şəklində olsun. Yəni, birinci bu netlər alınmadı, ikinci bu netlər alınmadı, üçüncü bu netlər alınmadı. Və yaxud məsələyə biraz fərqli də baxmaq olar. Müəyyən təbəqələr, müəyyən qruplar hərəsi bir iş görürdü. Biri təşviq edirdi, biri qorxudurdu. Bir deyirdi, istehza edirdi, ələ salırdı, psixoloji istəyirdi, Peyğəmbərdə bir ruhu sarsıntı yaratsın və s. İki cür baxmaq olar, mərhələ-mərhələ bu planı görürdülər və yaxud qruplar müxtəlif işləri görürdülər. Hər halda Rəsul-i Əkrəmə Allah deyir ki, ya Rəsulallah, dünya səndən üzbəüz yanıb sanki, hərə bir tərəfdən səndəndir. İstəyirsənsə möhkəm qalasan, sabit qalasan, yıxılmayasan, süsləşməyəsən, bu yolda qədəm qoyub hərəkət edəsən, sənə bir cənə tövsiyəm var. Və İsra surəsində, baxsız, 78, 79, 80-ci ayələr. Əvvəlki ayələr budur. Peyğəmbər buyuruyor, əqimiz səlat. Güclü olmaq istəyirsə, gəlin namazın olsun. Namazından müğayət ol. Davamında buyuruyor, minəlləyli fə təhəccəd bihin nafilətən lək. Peyğəmbər gecə namazın olmalıdır. Gecə namazı sənə ayaqlarında səbat yaratacaq, möhkəm olacaqsan. Üçüncü də buyuruyor, Peyğəmbər gəlin dua eləyəsən. Sən dua eləməsən mümkün deyil. Yəni, əziz Allahımız, Rəsul-i Əkrəmə deyir ki, istəyirsənsə möhkəm olasan, namaz, gecə namazı duan olmalıdır. O kəslər ki, siz iradəli olsunlar, möhkəm olsunlar. Hərdən sual verirlər, inşirah-ı sədr, böyük qəlbimiz olsun, neynəyək? Quran deyir ki, namazıva fikir ver, duaların olsun həyatında. Ötən gün dedilər, ruhumuz necə böyüksün filan. Orada bir cavab vermişdir, bu cavabı da bayədən verim sizə. Bu mühüm mövzudur əslində. Ondan sonra Peyğəmbərimizə Allah deyir ki, ya Rəsuləllah, dua elə. Belə başlayır ayə, qul. Belə deyirəm. Maraqlıdır. Həm Peyğəmbərə deyir, dua elə, həm duanı təlim edir. Bugünkü danışacağımız dua, Allah bizə öyrədir bu duanı eləməyi. Allah deyir ki, mənə dua eləməsin, belə elə. Allahın dərs keçdiyi duadır, Allahın öyrətdiyi duadır. Ki, Peyğəmbərimizə öyrədir, bu onun timsalında bizə. Belə bir möhtəşəm bir dua. Çox gözəl. Orada Peyğəmbərimizə deyir ki, qul, de, nə deyim, bir neçə cümlə deyəcəm ki, onları da öz söylə. Amma burada məqam budur. Nəinki yalnızdır Peyğəmbər? Mən sənə deyirəm qul, bu demək deyək ki, hələ söz deyəsən. Yox. Dey, belə düşün, belə ol, belə yaşa. Yəni, Eytiqadın, əqidən, düşüncələrin, əməlin, rəftarın, zahirin, batının belə olsun.
Mən deyəndə qul budur. Nə ki, söz dinən? Yaxşı. Nə deyim, ya Rəsulullah, ya Rəbbəl aləmin? Qul, Rabbi, ədxilni mudxələ sidqin və əxricni muxraca sidqin. Allahım, ədxilni mudxələ sidqin, yəni mənası. Bir işə başlayarkən sədaqətlə, pak niyyətlə başlamağı mənəsi belə. Bu çox mühümdür. Necə başlayırsan işə? Başlanğız nədirsə, elə axırda olacaq. Müğayət ol. Başlanğıza fikir ver. Hə, ola bilər ortada nəsə tövbə edəyərsən, düzələrə işim yox. Gəlcəm bura. Başlanğız çox mühümdür. Bu duanı edin. Rabbi ədxilni mudxələ sidqi. İşə başlayanda sədaqətlə, ixlasla başlamağı mənəsi belə. Və yaxud bəzi müfəssirlər deyiblər ki, bunun mənası budur bu cümlənin. İlahi Rəbbim, gözəl, pak, mənəvi məclislərdə iştirak eləməyə mənəsib ilə. Yəni, elə bir məclislərə mənəsib ilə ki, gedim orada, iştirak eləyim, ruhən ucalım, mənən yüksəlim, sənə yaxınlaşım, sənin dərgahıva yaxınlaşım. Doğrudan bəzi məclislər elədir, yəni ki, razısın. Baxsan, kiçik bir dənə məclisdə o qədər bərəkət var, mənəviyyat var, ruhiyyə var, insan orada bir başqa bir aləm, elə bir seyr edir. Elə buradan qopursan sanki dünyada, fikirlərin değişir, baxışın değişir. Həyata olan baxışın tamamən değişir. Mənəviyyatın artır. Bəzi məclislərin xüsusiyyəti belədir. Kiçik məclis ola bilər, böyük məclis ola bilər. Rabbi, ədxilni, mudxələ sidqini bir mənasıdır. Amma davam edirəm. Qul, Rabbi, ədxilni, mudxələ sidqini və əxricni, muxraca sidqin. İlahi və Rabbim, səndən istəyim budur ki, bir işə başlayanda gözəl başlayıb, gözəl bitirməyə mənəsi belə. Buradan artıq izah eləməyə ehtiyac var. İnsan var, əvvəldən pis niyyətlə başlayır, sonluğu da elə pis bitirir. Hələ əvvəldən xarabdır bu niyyəti. Görsən, gedir bir yerə ki, orada iki nəfənin arasını vursun. Əvvəldən evdən çıxanda niyyət bu olur. Aqibət də pis oldu. İşini də gördü, qayıtdı. Bu ədxilini mudxələ sidqin və əxricini muxracə sidqin deyil. Bu niyyəti xarabdır əvvəldən. İnsan ki, niyyəti xarab oldu, bunun bəlaları var. İşləri də xarab olacaq. Özünki nə? Qayıdacaq özünə. Bir dənə qayda var, Oktav, o da budur. La yəxiqu əl-məkru seyyi illa bi əhlihi. Kim ki, hilə qurub, özü düşəcəyir. Ayyət. Özün düşəcəyir. Həmən hilə sənə özü tərəf dönüş edəcək, bunu bil. Kimliyini belə də olacaq. Qaydaq. Bəzi insanlar əvvəldən pis niyyətlə başlayır, sonluğu da pis bitirir. Əvvəl bəd niyyət, axır pis aqibət. Bu bitdi. İkinci qrup insanlar. Əvvəli yaxşı başlamışdı. Bağışlayın bu ifadə, axırı zay oldu, getdi. Qəşəng başlamışdı, maşallah. İmanla, təqva ilə dünya aldatdı ortalarda onu. Təvəkkündən başlamışdı Allaha edilən təvəkkündən. Get-gedə özünə arxayınlaşdı. Allahın lütfünə yox. Rəbbinə sığınıb start vermişdi işlərinə. Amma indi deyir, mən, ənaniyyət deyilir. Əvvəli yaxşı, axırı zay oldu, getdi. Bu ayı ona şamil deyil. Ədxilni mudxələ sidqin oldu, amma əxricni muxracə sidqin olmadı. Ona görə bərəkətli cami duadır. Üçüncü budur, əvvəli pis, orta tövbə, axırı nicat və qurtuluş. Əvvəli pis, ortada tövbə, axırı nicat və qurtuluş. Hür kimi. Əvvəl ədxilini mudxələ sidqin deyildi. Kərbəlaya gəldi, İmam Hüseynlə vuruşsun. Amma gəldi, ortada ayıldı. İmam Hüseyn Əl-İslam o hidayət elədi. Elə ki, ayıldı, hür həmən məntəqədən Kərbəladan behişdə üst tutdu. Aqibət bir xeyr oldu. Bərəkətli oldu. İmam Hüseyn Əli ilə hidayət oldu, duası ilə də köçdü dünyadan. İmam Hüseyn onun gəldi başının üstə, dedi, Əntəl hur kəmə səmmət ki, ummuk. Anan nə qəşən yad qoyub sən, ay hür. Azad insansan sən. Azad insansan. Fikir verdiniz, bu insan necə başladı? Pis başlamışdı, yaxşı bitirdi. Hə, amma bu dua budur. Rabbi, ədxilni mudxələ sidqin və əxricni muxracə sidqin. İşə başlayanda da sidqlə, sadiqanə, sədaqətlə, ixlasla başlayayım, bitirəndə də o şəkildə bitirim. Bunu mənəsi belə. İmanla başlayıb, imanla ölüm. Nəinki imanla başlayayım,
bəd aqibət bu dünyadan gedim, pis aqibətlə bu dünyadan gedim. Belə insanlar oldu həyatda. Allah aqibətimiz xeyirli eləsin. Amin. Şümri misal göstərmək olar da, əvvəli yaxşı idi də. Bəli, bəli, düz qeyd edirsiniz. Əmirül-müminin yanında olub əvvəl müharibələrdə iştirak. Duanın ikinci hissəsi var Oqtay müəllim. İkinci hissəsi, birinci hissəsini şərh eləyir. İkinci hissə deyir ki, bu dua ki var, Peyğəmbərə Allah deyib et, görünən budur ki, bu cami bir duadır, fərdi bir dua deyil. Cəmiyyətlə bağlı bir duadır. Yəni, nə mənada? İlahi, bir xidmətə qədəm qoymuşam. Həmən xidmət cəmiyyətin hidayətini hesablanıb. Səndən bilirsə, nə istəyim var mənim? Nə istəyirsən? Vəcəlli millədunkə sultanən nəsirə. Deyir, ilahi, mənə kömək elə. Vəcəlli millədunkə sultanən nəsirə. İlahi, mənə kömək eləyə. Böyük işin içində girmişim. Kömək elə ki, yaxşı çıxın bu işin axırında. Zübeyr yaxşı gəlmişdi, axırı nə oldu? Gördüzdən oldu, Əmirül-Mömindən vuruşdu. Özü xüsusi bir kömək istəyirsən burada ya. Vəcəlli millədunkə. Mini indikə yox, millədunkə. Lədun kəlməsindən, ind kəlməsinin mənə fərqi var. Lədun yəni xüsusi, öz dərgahından. Elmi lədun neşitmişsiniz? Lədunni elm. Lədunni elm nədir? Yəni, ustad birbaşa Allahdır. Vasitələr yoxdur sanki. Kesilib Allah deyir. Yəni, orta belə dünyadakı vasitələrdən söhbət gedir. Bir var elm lədunni, bir də var qüdrət lədunni olsun. Qüdrət lədunni olsa nə olar? O qüdrətin qabağında heç kəs dura bilməz. O qüdrətin əvəzi yoxdur, bədəli yoxdur. Heç bir qüdrət onun qabağında dayana bilməz. Elə bir qüdrət ver mənə. Görün, necə qüdrət istəyir. Allah, mən bu duanı oxuyanda sanki Allah istəyirsin, belə dualar eləyinə. Xırda məsələlər dilişib qalmıyor. Edin, xırdaları, qalxın biraz da. Ərşi dualar eləyin, yerdən qopun, qalxın ərşə, belə dualar eləyin. Yaxşı, digər məsələ bundan ibarətdir ki, elə bir dua olsun ki, elə bir kömək elə ki mənə, vəcəlli millədun ki, sultanən, mənə bir sultan ver. Sultan bir mənası dəlildir. Quran-ı Kərimdə dəlilinin, sübutun adı sultandır. Çünki qalibdir nəyə? Xurafata, boş adət ənənəyə, vəhmə, xəyala, zənlərə qalibdir. Dəlil qoyacaq, sustu. Sultandır. Sözünü o deyir. Hədisdə var, əl-elmi sultanın, elm sultandır. Ona görə dəlil, sübutun adı Quran-ı Kərimin bir məntiqindəsən sultandır. Allah mənə sultan ver, yəni mənə elə bir elm, dəlillər ver ki, mən cəmiyyəti içində çıxacam axı, keçəcəm qabağa, cəmiyyət üçün bir iş görəcəm, cəmiyyəti idarə üçün çalışacam, düzdür. Mən ki, bu işin içində girmişəm, cəmiyyətlə ünsiyyətdə olacam axı, mənə elə bir dəlillər nəsib elə ki, öz dərgahından cəmiyyəti qanə eləyə bilim. Bir mənası budur sultanın. Sultanın ikinci mənası da var. Sultan yəni məni qüdrətdə elə. Həm qüdrətdə olum, həm dəlilim, sübutum olsun. Zəif olmayayım, qüdrətdə olum. Həm dəlilim olsun, sübutum olsun, qanə eləyən, həm də sultan qüdrətim olsun. Qüdrətim olsun. Amma necə qüdrət istəyirik? Maraqlıdır. Sultanən nəsirə. Elə bir qüdrət ki, mənə kömək eləsin, mənə zəll eləməsin, məni məst eləməsin, məhv eləməsin, kibir yaratmasın, təkəbbür yaratmasın, mənə kömək eləsin. Nə mənada? Həm dinə kömək eləyə bilim, həm cəmiyyətin hidayətini çalışım, cəmiyyətə kömək eləyə bilim. Sultanla nəsira ver mənə. Mən səndən elə belə qüdrət istəmirəm. O qüdrətlər ki, gəlir insan özün məhv eləyir, o qüdrət istəmirəm. Mən elə bir qüdrət ki, nəsirdir. Həm özümə kömək idi, həm cəmiyyətə kömək idi. Mənə elə bir qüdrət ver, ya Rəbbəl aləmin. Elə bir qüdrət ver ki, mən ona hakim olub, o mənə hakim olmasın. Əgər qüdrət insana hakim olsa, insan təkəbbürlü olar. Ona buna yuxarıdan aşağı baxar. Əgər qüdrət insana hakim olsa, insan təkəbbürlü olar. İnsan qüdrətə hakim olsa, izzətli olar. İnsan qüdrətə hakim olsa, məzlumu əzməz, məzlumu yerdən qaldırır. Onlar izzətli. Elə ki, qüdrət gəldi, insana hakim oldu, başlayar onu bunu əzməyə. İlahi, mənə sultanən nəsira ver, elə bir sultan, elə bir qüdrət ki, mənə Firon eləməsin, məni Musa eləsin. Məni təkəbbürlü eləməsin, məni izzətli eləsin, məni zəlil eləməsin, hörmətli eləsin.
Mən ona hakim olub, o mənə hakim olmasın. Sultana nəsirə olsun, mənə kömək eləsin, mən dinə kömək edeyim və cəmiyyətə kömək edeyim. Dua budur. Rabbi, ədxilli mudxələ sidqin və əxricni muxracə sidqin. Allahım, nəsib elə mənə. Bir işə ki, başlamışam cəmiyyətin hidayəti üçün çalışıram. Hamının vəzifəsidir bu. Hər birimizin vəzifəsidir o. İlahi, nəsib elə sədaqətlə, ixlasla işə başlayayım, ixlasla işi bitirim. Amma burada səndən başqa kömək də istəyirəm. Sultana nəsirə ver mənə. Həm elə dəlillər ver ki, cəmiyyəti qane eləyə bilim, həm də mənə qüdrət elə. Bu, Allahın Peyğəmbərə öyrətdiyi bir duadır və deyib belə bir dua elə. Və Quran-ı Kərimin duasıdır, İsra surəsi 80-ci ayə. Allah bizə belə bir dualar eləməyi nəsib eləsin inşallah.